Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hava limanında təyyarə açdı. München Hava Limanında Avstriyanın Ebailini Avia şirkətinə məxsus biznes təyyarəsi qarın üzərində arxa gövdəsinə tərəf aşıb. Publika az, istinadla xəbər verir ki, bu barədə Raya Novosiya şirkət və hava limanının mətbuat xidmətindən məlumat verilib. Aeroportun mətbuat xidmətinin bildirdiyinə görə, təyyarə artıq ilkin vəziyyətinə qaytarılıb. Bundan əvvəl München Hava Limanının mətbuat xidməti bazar günü dekabrın 3-də München Hava Limanında planlaşdırılan 880 uçuşdan 560-a yaxınının ləğv ediləcəyini bildirmişdi.